Çəkə bilirsən? Bir yer çəksən. Aksiyodan onun şeydə yüngül də çəkilir. Eşək düzlükdür. Əla. Qiyməti 12 manat. Evet. 10 manata vermək olar. Bax, qəşək qız üçün də qəşək çəkisi yüngül düzlükdür. Gözəl mənzildir. Burada satmaq olar. Şey tək qaşlı əla, zavasko. Şəng. Zavasko üzük. Ha, üçündür. Bunu da çək. Çavan oğlan üçündür. 7 numaralı zavasko, bir dənədir. İkinci bir şey yoxdur bəndə. Bax, bu da qəşək yüngül, bələcə çəkisi yüngül, üzüldü qəşək, qayrar qaşma. Əla məsuldur və əla. Söylesən, necə nə oldu? Bax. Çəkisi çoxdur. Bunu qiymətini deyərəm sonra. Burada mı var? $15. Bunu çəkmişəm mi? Yox. Bunu da çək gözəl. Əllim manat edir. 30 manatdır, aşağı da verərəm də yana. Yendirim də var. Bu məhsullarda yendirim var. Yendirim edəcəm inşallah.